Paytaxtın Xətai rayonunda naməlum şəxs bankomatların birindən pul çıxaran qadını izləyərək Yeni Günəşli qəsəbəsində ona qarşı soyğunçuluq etməyə cəhd göstərib. Baktan bir xanımın pul çəkdiyini görüb, xanımın arxasıca düşmüşəm. Xanım bloka daxil olduqda xanıma yaxınlaşıb onun sumkasını çəkdim. Lakin həmin anı xanımın oğlu gördü və maniyyəçilik törətdi, hadisəni axıra kimi yekunlaşdıra bilmədi. Bakı Şəhər Baş Polis İdarəsi və Suraxanı Rayon Polis İdarəsinin 33-cü polis bölməsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş Orxan İskəndərov təkrar cinayət etmək məqsədi ilə Əhmədli metrosu yaxınlığındakı bankomatı müşahidə edərkən saxlanılıb. Faktla bağlı 33-cü polis bölməsində toplanan materiallar araşdırmaların davam etdirilməsi üçün Suraxanı Rayon Polis İdarəsinə göndərilib. Əməliyyat istintaq tədbirləri davam etdirilir.